2. Qarabağ döyüşlərinin iştirakçısı. Müharibə bitdikdən sonra matrosluq kursunu 6 aylıq bitirdi. Müraciət elədim mənim işimə baxılması üçün, lakin baxılmadı. Kanalımıza müraciət edən 2. Qarabağ veteranı Nurəddin Soltanov bildirir ki, müharibə bitdikdən sonra o matrosluq kurslarına yazılıb və oralarını bitirdikdən sonra 5 ədəd beynəlxalq sertifikat alıb. O deyir ki, sayt vasitəsilə qeydiyyatdan keçsə də nədənsə ona geri dönüş edilməyib və səyləri nəticəsiz qalıb. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Oğlu 2. Qarabağ döyüşlərinin iştirakçısı. Müharibə bitdikdən sonra matrosluq kursunu 6 aylıq bitirdim. Bitirdikdən sonra mən 5 ədəd beynəlxalq sertifikat aldım. Bundan sonra mən ASPO-ya müraciət elədim. Mənim işimə baxılması üçün, lakin baxılmadı. Mən ondan sonra məktub ünvanladım. Ünvanladıqdan sonra ASPO-dan mənə cavab məktubu gəldi ki, ASPO-nun saytına daxil olaraq orada qeydiyyatdan keç. Mən orada daxil olduqda matros ixtisası üzrə vakansiya var idi. Mən öz CV-mi orada doldurdum, müvafiq sənədlərimi yerləşdirdim. Yerləşdirdikdən sonra mənim işimə baxılmır. Sizdən xahiş edirəm ki, mənə köməklik eləyəsiniz, müvafiq orqanlardan xahiş edirəm ki, mənə köməklik eləyəsiniz. Mənim bütün sənədlərim var, lakin mənim işimə baxılmır. Mən 2. Qarabağ döyüşlərinin iştirakçısıyam. Möhtərəm prezidentimiz də öz növbəsində deyib ki, Qarabağ müharibə iştirakçılarına köməklik olunsun. Sizdən artıq dərəcədə xahiş edirəm, mənim işimə baxılsın, müvafiq orqanlardan xahiş edirəm. Mənə köməkliyi eləyəsiniz.